Pəribulağı əfsanəsi. Qarabağ elatında maldarlıqla məşğul olan, köçərə həyat keçirən bir kişi və onun Pəri adlı gözəl göyçək bir qızı varmış. Bu qızın gözəlliyinə, ağlına hamı heyran imiş. Ata-anası onunla fəxr edər, ondan heç nəyə əsirgəməzmiş. Ağır gün ağır xəstəlik gətirir. Çox cavanların arzusu gözündə qalır. Vaxtsız vədəsiz həyata göz yumur. Pəri də bu bəladan yan keçmir. O, günü-gündən özünü pis hiss edir, ağır xəstəliyə tutulur. Dərd içində olan ata-anası Pərini çox təbibə, çox loğmana göstərir. Lakin heç kim gənc qızın dərdinə əlac tapa bilmir. Qız günü-gündən saralıb solur. Bir müddət sonra havalar düzəlir. Elad yaylağa köçməyə başlayır. Pərinin atası da xəstə qızının arabasını köçdən ayırmır. Onlar yaylağa gəlir, alaçıq qurub da yaşamağa başlayırlar. Lakin buranın təbiəti nə qədər gözəl olsa da, yaylaqda da Pərinin vəziyyəti dəyişmir. O, özünü əvvəlki kimi zəif hiss edir, sağalmağa ümidi azalır. Dumanlı çiskinli günlərin birində Pəri elatdan aralanır. Xeyli müddət yol gedir, gözəl, mənzərəli yerlərdən keçir, yorulur. Yorğunluğu çıxandan sonra yenidən yoluna davam edir. Çox gəzib dolandıqdan sonra Pəri gözəl bir yerə gəlib çıxır. Burada hər şey ona xoş gəlir. Turacılar, kəkliklər ondan qaçmır. Pəri hiss edir ki, aclıq onu əldən salır. Məcbur olub yabanı bitkilərdən yeməyə başlayır. Baldırğan, şehlik otu, quzu qulağı və yemlik yedikcə iştaha artır. Hətta su da içmək istəyir. Nə qədər boylanırsa su tapmır. Biraz aşağı endikdə göz yaşı kimi dumdurub, buz tək soyuq suyu olan bir bulağın axdığını görür. Ətrafında bitmiş gözəl çiçəklər, baldırğanlar, qan təpərlər, şehlik otları, yemliklər bu bulağa gözəllik verirdi. O, bülbülün nəğməsinə heyranlıqla qulaq asır. Pəri bulağa yaxınlaşıb şəffaf sudan doyunca içir. Birdən-birə özündə yüngüllük hiss edir. O, bir müddət həmin sudan içir və ətrafındakı bitkilərdən yeyir. Artıq Pəri tam sağalır. Əvvəlki xəstəlikdən əsər əlamət qalmır. Bir gün Pəri bulağın yanındakı çəmənlikdə yuxuya gedir. Bu zaman nurani bir qocanın yolu buradan düşür. O, uzaqdan bulağın başında bir qaraltı görür. Əvvəl gözlərinə inanmır. Yaxınlaşanda görür ki, bir qız bulağın üstə yatır. Qoca qızı yuxudan oyadır və nə üçün burada tək tənha yatdığını soruşur. Pəri başına gələni nurani qocaya danışır. Qoca, qızım, xəstəlik, ölüm, itim çoxalıb. Qəm, kədər meydanda at oynadır. Yuxuda görmüşəm ki, bu torpağın güllü, çiçəyi, dərman otları, sərin bulağının suyu xəstələrə həyat verir. Xeyli vaxtdır ki, çöllərə, meşələrə düşüb həmin yeri axtarıram. Səni həyata qaytaranları, sənə şəfa verənləri mənə göstər. Bu sözləri eşidən Pəri, yediyi dərman bitkilərinin adını söyləyir, içdiyi suyu ona göstərir. Bundan çox sevinən qoca Pəridən soruşur. Qızım, de görüm kimlərdənsən? Pəri ata-anasının adını qocaya söylüyür. Qoca deyir. Qızım, mən səni düz evinizə apararam. Onlar Pərinin yaşadığı yerə üst tuturlar. Pərini axtaran ata-anası uzaqdan iki qaraltının onlara tərəf gəldiyini görür. Gələnlər yaxınlaşanda onlar gözlərinə inanmırlar. Gələn Pəri idi. Qucaqlaşıb öpüşürlər. Sevinclərindən yerə göyə sığmayan valideynlər nurayını qocaya dönə-dönə minnətdarlıq bildirirlər. Qızları ilə birlikdə sevinc içində obalarına qayıdırlar. Pərinin sağalıb gəldiyini eşidən elad cəmatı onlara göz aydınlığı verir. Bulaq suyunun və şəfalı otların ağır xəstəlikləri sağaltması xəbəri tezliklə bütün el obaya yayılır. Hər tərəfdən ağır xəstəliyə tutulmuş insanlar Pərinin yanına gəlib həmin yerin harada olduğunu öyrənirlər. Bulağın suyunu içən, şəfalı otlardan yeyən xəstələr tezliklə sağalır. El oba qəmdən, kədərdən qurtulur. Elə o vaxtdan qədir bilən insanlar həmin bulağı Pəri bulağı adlandırırlar.